Rusiya Geran 2 dronlarının ilk partiyasını Xəzər dənizi üzərindən İrana tədarük edib. The Wall Street Journal'ın məlumatına görə bu Rusiya ilə İran arasında hərbi əməkdaşlığın yeni mərhələyə keçdiyinə işarə edir. Söhbət İran mənşəli, lakin modifikasiya olunan və daha ağır döyüş başlığı daşıya bilən Geran 2 dronlarından gedir. Əsasən Şahid 136 platformasına əsaslanan Geran 2 dronunu Rusiya təkmilləşdirərək ona uzunmüddətli uçuş və daha güclü zərbə imkanları qazandırıb. Müqayisə üçün Şahid 136-nın uzunluğu təxminən 3,5 metr, qanad açıqlığı isə 2,5 metrdir. 200-240 kiloqram arası ağırlıqda olan Şahid 30-50 kiloqram döyüş başlığı daşıya bilir. Uçuş müddəti 6-10 saat arası, uçuş məsafəsi isə 1000-2000 kilometr təşkil edir. Geran 2 isə eyni ölçülərə malik olsa da döyüş başlığı 50-90 kiloqram. Uçuş müddəti 8-12 saata çatır. Çəkisi modifikasiyaya görə bir qədər arta bilər. Hər iki dronun sürəti saatda təxminən 150-185 kilometrdir. Lakin Geran 2 daha davamlı naviqasiya və aerodinamik optimizasiya ilə təchiz edilib. Bu fərqlər onun həm taktiki, həm də strateji hədəflərə qarşı daha effektli istifadəsinə imkan verir. Şahid 136 daha ucuz və kütləvi hücum üçün uyğundur. Geran 2 isə həm kütləvi, həm də yüksək dəqiqlikli zərbələr üçün nəzərdə tutulub. Ekspertlərin fikrincə bu yardımdan sonra İranın PUA hücumlarının artmasını müşahidə edə bilərik. Təkmilləşdirilən Geran 2 dronları daha ağır döyüş başlığı və uzunmüddətli uçuş imkanları ilə İranın hədəf seçimi və əməliyyat məsafəsini əhəmiyyətli dərəcədə artıra bilər. Bu, Tehran üçün uzaq mənzilli strateji hədəflərə zərbə endirməklə yanaşı, taktiki manevr sahəsini genişləndirir. Həmçinin dronların aerodinamik və naviqasiya təkmilləşdirmələri onları ABŞ və İsrailin hava müdafiə sistemlərinə qarşı daha effektiv hala gətirir. Rusiya üçün isə bu əməkdaşlıq texnologiyanın sınaqdan çıxarılması və təkmilləşdirilmiş platformaların praktik istifadəsi baxımından strateji üstünlük yaradır. Rusiyanın həyata keçirdiyi modifikasiya prosesi nəticəsində istehsal olunan Geran 2-lər İranın dron hücumlarını daha çevik və kompleks hala gətirir. Bu isə hava hücumundan müdafiə sistemlərini yükləmə və saturasiya taktikasını daha effektiv icra etməyə imkan verir. Bundan başqa texnologiyanın öyrənilməsi və lokal istehsal adaptasiyası İranın müstəqil dron dizaynı və inkişaf potensialını artırır. Geran 2-nin istifadəsi İranın əməliyyat çevikliyini artıra və hücum gücünü daha hədəf yönümlü və dağıdıcı edə bilər. Rusiya və İran arasındakı texnologiya transferi İranın dron sənayesini daha ağıllı və ağır zərbəli platformalar hazırlamaq səviyyəsinə qaldırır. Moskva ilə əməkdaşlıq Tehranın hərbi təsirini həm texnoloji, həm də əməliyyat səviyyəsində əhəmiyyətli dərəcədə gücləndirir. Modifikasiya prosesinə gəldikdə, xüsusilə Geran 2 kimi uzun müddətli uçuşa malik və ağır döyüş başlığı daşıya bilən dronların istifadəsi İranın əməliyyat çevikliyini artırır. Belə olan halda Tehran regiondakı strateji manevr qabiliyyətini, qarşıdurmalarda dözümlülüyünü artırır. Qərb mətbuatında Rusiyanın İrana dron tədarükü ilə Birləşmiş Ştatların yaxın şərqdəki bazalarının yeri barədə kəşfiyyat məlumatları ötürdüyünə dair xəbərlər də yer alıb. Bu iddialara münasibət bildirən Kremlin sözcüsü Dmitri Peskov deyib ki, müharibə ətrafında informasiya sızıntıları çox olur və ölkəsi bu haqda şərh vermək fikrində deyil. Bu məlumatların hər birinə şərh verməyi lazım bilmirik. Məsələ ilə bağlı ABŞ nümayəndəsinin sualları və şərhləri olub. O, bu barədə məlumatı olmadığını bildirib. Qeyd edək ki, Qərblə gərginlik fonunda Rusiya və İran arasında münasibətlər xüsusilə yaxınlaşıb. 2025-ci ildə imzalanan və 20 il nəzərdə tutulan İran-Rusiya hərtərəfli strateji tərəfdaşlıq müqaviləsi bu əlaqələrin əsasını təşkil edir. Həmin sənədə görə tərəflər müdafiə, təhlükəsizlik, enerji və texnologiya sahələrində əməkdaşlıq etməlidirlər. Bura silah və texnologiya mübadiləsi, kəşfiyyat və təhlükəsizlik sahələrində birgə tədbirlərin keçirilməsi də aiddir.